Azərbaycan dahi mütəfəkkir şairi İmadəddin Nəsiminin 650 illik yubileyi ilə əlaqədar 2019-cu il Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Nəsimi ili elan edilib. Yubiley münasibəti ilə Azərbaycanda və dünyanın müxtəlif şəhərlərində filosof şairin yaradıcılıq gecələri təşkil olunur. Belə tədbirlərdən biri də Torontoda fəaliyyət göstərən Azərbaycan Women Support Center-ın təşkilatçılığı ilə baş tutub. Oktyabrda Azərbaycanlı Qadınların Yardım Mərkəzinin və Toronto Universitetinin nəzdində fəaliyyət göstərən Emmanuel Kollecin birgə təşkilatçılığı ilə Azərbaycanın dünya şöhrətli filosof şairi İmadəddin Nəsiminin 650 illiyinə həsr olunmuş, məhdudlaşmış özün ötəsində Böyük İmadəddin Nəsiminin Poeziya və Mənəvi Dünyası adlı elmi, ədəbi bədii tədbir keçirilib. However, there are other reasons as well. In recent decades, more and more people have become interested in spiritual. Tədbirdə Dr. Nevin Reda İmadəddin Nəsiminin mənəvi dünyasından, Dr. Lauri Silvers sufizm, mənəvi kamilləşmədə eşq və Dr. Elsevər Səmədov İmadəddin Nəsimi fəlsəfəsində insan problemi mövzusunda elmi məruzəni tədbir iştirakçılarının diqqətinə çatdırdılar. My name is Nevin Reda and I'm assistant professor of Muslim Studies at Emmanuel College of Victoria University and the University of Toronto, and we're delighted to host this event today on Nəsimi, this wonderful poet from Azerbaijan. We are an interreligious education, a theological education school, and we offer programs in Christian and Buddhist and Muslim studies, particularly in the area of spiritual care and psychotherapy. Today's event on Nəsimi was a special occasion, and we were happy to have folks here to experience that. I would like to invite Dr. Lara Silvers. Dr. Silvers is a scholar and activist. So let's think about that person who decided that bombing innocents made sense to them. And for it, sometimes we are talking about the Cavidan Naima, it is written by world languages. Mən Səməd Əvəsi və bugün Nəsimi, İmadəddin Nəsiminin 650 illiyinə həsr olunmuş tədbirdə iştirak elədik və burada tədbirdə Nəsimi fəlsəfəsində insan problemi sayəsində çıxış elədim. Bugün Azərbaycan milləti, Azərbaycan xalqı harda olmasından nasıl olmayaraq məhz Azərbaycanın milli mənəvi dəyərlərini təbliğ edir, onu yaşadır. Bu baxımdan da mən də bu istiqamətdə fəaliyyətimi davam etdirirəm. Tədbirin bədii hissəsində Naznaz Sadıqova və Dəniz Hadıtalab Nəsimi poeziyasından parça səsləndirdilər. Can ilə cahan mənəm, dəhr ilə hər zaman mənəm, gör bu lətifəyi ki mən, dərb zamanə sığmazam. I am the hidden treasure that is God, I am his open eye, I am the jewel of the land, the sea, the land. They don't contain me. Daha sonra isə Dalğa qrupunun ifasında Nəsiminin əsərlərinə bəstələnmiş nəğmələr iştirakçıların zövqünü oxşadı. Ey özündən bir xəbər qalmıyor yan. Ey özündən bir xəbər qalmıyor yan. Həbdən olmayan bu həb qalmıyor yan. Dəniz Hadi Talabın ifasında Sarı Gəlin rəqsi isə tədbirin bədii estetik zövqünü daha da artırdı. Sonda Professor Nevin Reda, Könül xanım Qurbanova və Azərbaycanın Kanada konsulluğunun rəsmisi Fuad Əliyev başda Dr. Nazilə İskəndərova olmaqla təşkilatçılara, məruzəçilərə və tədbirin ərsəyə gəlməsində iştirak edən hər kəsə öz təşəkkürlərini bildirdilər. Thank you for being us. Thank you for coming, supporting us. Thank you for performances. Thank you for young generation.
Kanada cəmiyyətindən və University of Toronto'nun bir çox tələbələri, professorları burada iştirak elədilər və onlar da tədbir qutardıqdan sonra mənə yaxınlaşdılar və təşəkkürlərini bildirdilər qadınlar cəmiyyətinə. Azərbaycan Women's Support Center'ın köməkliyi ilə biz bunu həyata keçirdik və mən buna çox şadam.